Haberleri. Dövlət Turizm Agentliyinin Bakı-Abşeron Regional Turizm İdarəsinin küçə sənətçiləri layihəsi çərçivəsində növbəti seçim turu keçirilib. İştirakçıları sənətşünaslardan ibarət müsiflər heyəti qiymətləndirib. İki mərhələdən ibarət seçim turundan uğurla keçən 20 iştirakçı layihənin növbəti 6 aylıq dövründə iştirak etmək hüququ qazanıb. Onların Bakı Şəhər İcra Hakimiyyəti və Daxili İşlər Nazirliyi ilə birgə razılaşdırılmış xüsusi çıxış yerlərində sərbəst fəaliyyət üçün lazımi tədbirlər görülüb.